Səsvermə kabinələri qurulub, seçki qutuları gətirilib, seçki komissiyalarının üzvləri və müşahidəçilər üçün yerlər müəyyənləşdirilib. 112 saylı Zaqatala seçki dairələri üzrə bütün seçki məntəqələrində digər təşkilati texniki məsələlər həllini tapıb. Prosesin şəffaflığının təmin olunması üçün bəzi məntəqələrdə müşahidə kameraları da quraşdırılıb. Keçiriləcək deputat seçkilərinə biz məntəqə üzvləri artıq demək olar ki, hazırlığımızı görmüşük. Məntəqə üzvlərinə bir yerdə seçki məcəlləsini təkrarlayırıq. Kabinələrimiz hazırdır, seçki qutularımız, işığımız, seçki siyahları dəqiqləşdirilibdir. 1083 hal-hazırda siyahda seçicilərimiz var. Ümumilikdə isə 112 saylı Zaqatala seçki dairə üzrə 50.330 nəfər seçicisi qeydə alınıb. Onlar 43 məntəqədə səs verəcəklər. 950 gənc isə ilk dəfə səs verəcək. Yaşı 80-dən çox olan vətəndaşların sayı isə 10.032 nəfərdir. Ən yaşlı seçici rayonun Yengiyan kənd sakini 124 yaşlı Rübeydə Muradovadır. Zaqatalanın daha 1220 seçicisi isə 111 saylı Zaqatala Balakən seçki dairəsinə aid məntəqələrdə səs verəcək. Seçki kampaniyasına start verilən gündən, yəni birisi iyuldan biz deməli, seçki üzrə olan lazım hərəkətləri icra etməyə başlamışıq. Bizdə olan təqvim planına əsasən fəaliyyətlər uğurlu formada davam etmişdir. Hal-hazırda məntəqəmizdə müşahidə kamerası quraşdırılmışdır, fəaliyyətdədir. Milli Məclisdə seçkilərə hazırlıq proqramına uyğun olaraq qarşıdakı günlərdə həm dairə, həm də məntəqə seçki komissiyalarında digər tədbirlər də həyata keçiriləcək. Nigar Davudova, Vüqar Mirzəyev, Elnarə Həsənova, ATV xəbər.